Bütün xanımlar bilir ki, paltar ütüləmək bir qədər yorucu, həm də məsuliyyətli işdir. Çünki hər parçanın özünə məxsus ütü qaydası var. Əgər bunu bilməsək, paltarı körlamış olarıq. Bu dəfə isə sizə paltarın tez və səliqəli formada ütülənmə qaydasını təqdim edəcəyik. Elə əynimdə olan bu pencəyi ütüləyəcəyik. Bu işdə bizə dərzi Günay xanım kömək edəcək. Buyurun. Biz bu sizin pencəyinizi ütüləmək üçün əvvəlcə bilməliyik ki, bunun materialı, parçasının keyfiyyəti nədən ibarətdir. Bu bizdə ipək parçadır, ona görə də biz bunu dərəcəsini aşağı eləyirik ki, yüksək eləmirik. Yüksək eləsək, bunda defekt əmələ gələr, həm tikilişdə, həm də parçanın özündə. Ona görə də biz bunu elə eləməliyik ki, o yanmasın, körlanmasın. Elə də qoymaq lazımdır ki, ucuq qolunda xətt əmələ gəlməsin. Bunu belə qoyaq ki, bu hissəsi burada olsun. Bu qolunun xəttini ütüləmək üçün gərək biz elə eləyək ki, orada xətt düşməsin deyənə bunu qoyaq paduşkanın üstünə. Buradan bu sallansın ki, bizə ucuq orada xətt əmələ gətirməsin. Mənə elə gəlir ki, ucuq burada bir az yeri qalıb. Artıq ucuq kifayətdir. Axırda da yaxalığını eləyək ki, tam olsun işimiz. Yəqin ki, bizim xanımların evində ola bilər ki, belənçi paduşkalar yoxdur bu ateliyyələrdə işlənir. Ancaq onlar eləyə bilərlər ki, belə qolunu zadını ütüləyəndə götürüb dəsmalı qatlayıb turba formasında eləsinlər. Onu müəyyən yerləri, hissələri onu ilə ütüləsinlər. İşin sonunda artıq biz buna bir az da par veririk, buxar veririk ki, iş tamamlansın. Və budur, pencək tez və səliqəli formada ütülənib hazır oldu.